Çoban ağlayır, sızlayır, qardaşlarını bastırır və yolun əyrisini tutub oturur. Bu dəm başlayır özünə deyinməyə ki, bəs ölmüsənmi qazan deyir, hardasan deyir, gəl deyir, yetiş, evin yıxılıb. Bu dəm həmin bu gecə Qazan xan yuxu görür. Qazan xan yuxu görür. Yuxuda nə görür Qazan xan? Yuxuda görür ki, qarma qarışıq, yəni əhvalatlar görür, durur ayağa. Qardaşı Qaragünə yuxusunu danışır və deyir, gördüm ki, yumruğumda deyir, bir şahin çırpınıb, quşumu deyir, əlimdən alır, hündür deyir, evimin üzərinə göydən deyir, ildırım çaxdığını görmüşəm deyir. Qara deyir, dumanın deyir, düşərcəmin deyir, üstünə bürüdüyünü gördüm deyir. Quduz qurdların evimi dəldiyini gördüm. Qara dəvənin deyir, ənsəmdən qapdığını gördüm ki, deyir, saçım deyir, gördüm, uzanıb deyir. Uzandıqca deyir, gözümü deyir, uzanan saçlarım deyir, gözümün deyir, üstünü örtüb. Əllərimdə deyir, on barmağımın deyir, qan içindədir. Yəni, belə görünür ki, Qazanın gördüyü yuxu xeyirli yuxu deyildir. Yəni, deməli, qardaşı Qaragünə Qazanın yuxusunu yozur, yarımçıq şəkildə yozur. Deyir, qara bulud dediyin sənin taleyindir. Qar ilə yağmur dediyindir sənin qoşunundur. Saç qayğıdır. Dərddir, sərdir, qan deyir, qaranlıqdır deyir. Qalanını deyir, əvvəlini deyir, mən yozdum deyir. Qalanını deyir, tanrı yozsun. Yəni, Qaragünə artıq bir işi nəsə xoşa gəlməz əhvalatlar baş verib. Yəni, Qazana çatdırmaq istəmir, demək istəmir. Buradan belə nəticəyə gəlirik. Qazan artıq qalmır. Deyir ki, mənim ovumu pozmayın, ağalar, mən gedirəm. Yurduma, elmə, obama, əgər məndən xəbər gəlməsə, siz mənim arxamca gələrsiniz. Deməli, Qazan gedir yurduna çatanda birinci yurdla salamlaşır. Qohum qəbiləli deyir, çomam yurdum. Qulanla sığına, keyçə qonşu yurdum deyir. Səni düşmən haradan talayıb, gözəl yurdum deyir. Uca evimin Tiklisi yurdu qalmışdır. Qoca anamın oturduğu yer qalmışdır. Oğlum Uruzun ox atdığı nişan qalmış. Yəni, gəlir görür yurdu bərbad vəziyyətdədir. Yurdla salamlaşır. Sonra yurddan sonra gəlir Qazan xan su ilə salamlaşır. Və gəlir su ilə salamlaşır. Və deməli, su ilə salamlaşanda Qazan xanın burada İslami motivlərə toxunduğunu görür. Yəni, təbii ki, bu İslam dövrünə, İslamdan öncəki oğuznamələr silsiləsinə aid edilsə də, biz bu əsərdə İslami motivləri görürük. Açıq aşkar biz bu döyüşdən əvvəl abdəst almaları, dəstəmaz almaları. Burada Qazan xan çağlayaraq qayalardan çıxan su, Ağac cəmiləri atıb tutan su, Həsən ilə Hüseynin həsrəti su, Bağ ilə Bostanın zinnəti su, Ayşə ilə Fatimənin baxışı su, Şahanə atların içdiyi su, Qızıl dəvələrin gəlib keçdiyi su, Çevrəsində ağ qoyunların yatdığı su, Yurdumdan deyir mənə bir xəbər ver, Sudan da görür bir xəbər çıxmır, Gəlir qurdla salamlaşır, Qurddan soruşur. Burada bir açıqlama var ki, onunla variantlarda tapa bilərsiniz. Qaranlıq axşam olanda günü doğulan, yəni qurdlar gecə çıxır axı çölə. Bax, bununla siz ağca qoyun görəndə quyruğu ilə qamçı çəkən, arxası ilə vurub bərk ağınlığın ardına sökən, burma axda kök qoçları alıb tutan, baxın, qanlı quyruq üzüb şap-şap udan. Bax, bu ipucularla siz bilə bilərsiniz ki, Qazan xanın qurdla salamlaşmasıdır. Sonra artıq gedir itlə, Qaraca çobanın köpəyi ilə soruşur yurdunu. Deyir ki,
Qaranlıq axşam olanda haf-haf yüyən, turş ayran töküləndə şap-şap içən. Yəni, ayranı it içir də, köpək içir. Bundan bilmək olar. Görür, bundan da bir xəbər çıxmır. Ayağını, deməli, Qazan xan ayağının altında it at özünü ora sürtür. Bura sürtür, zingildir. Qazan xan da köpəyə vurur burada. Sonra köpək çıxır, deməli, çəkilir, gedir. Və burada Qazan xan artıq çobana başlayır. Qaranlıq axşam olanda qayğılı çoban, qarla yağış yağanda od ocaqlı çoban deyir. Pendirli yağlı çoban demir Qazan xan burada. Sonra çoban gəlir, deyir ki, ölmüşdün mü, deyir Qazan, deyir, itmişdün mü, deyir, sən deyir, hardasan, deyir, bəs sənin yurdun, deyir, xaraba qaldı. Sonra artıq Qazan bir ah çəkir, yəni çobanı günahlandırmaq istəyir və deməli, Qazan çoban deyir ki, bəs deyir, sən məni niyə danlayırsan, deyir, sənin deyir, xəbərin var, mənim deyir, sənin deyir, bir qoyunu, toğlu deyir, düşmənə vermədim, iki qardaşım şəhid oldu, deyir, bəs deyir, mən deyir, sənin bir malı da deyir, düşmənə vermədim, 600 kafir deyir, mənim deyir, üstümə gəlmişdi, deyir, iki qardaşım qaban gücü ilə dəmir gücü şəhid oldu, 300 kafiri də çoban öldürür. Deyir, qonur atını deyir, mənə ver, deyir. 60 tutamlıq deyir, nizəni mənə ver, deyir. Ap alaca deyir, qalxanı mənə ver, deyir. Böyük iti polad qılıncını mənə ver, deyir. Gedim mən, deyir, düşməni, deyir, məhv edeyim. Qazan, yəni bu çobanı dinlədikdən sonra çox qəhərlənir və bunlar yola düzülüb gedirlər. Deməli, bu dəmdə Qazan soruşur ki, bəs çoban deyir, mən acmışam, deyir, nəyim var? Deyir, gecədən deyir, bir deyir, quzu deyir, bişirmişəm, onu yiyək. Bunlar yemək yiyən vaxtı Qazan xan, yəni özünə sığışdırmışdı, bu çoban bunu buna kömək eləyəcək, yəni özünə sığışdırmır, kafir bunu rişxənd edə bilər və Qazanın əl qolunu bağlayır ağaca, deməli, çıxıb getmək istəyir və bu anda, daha doğrusu, çobanın əl qolunu bağlayır və bu dəmdə çoban əlini qolunu, deməli, açır, çoban da təbii ki, çox güclü olur, təbii ki, biz onun gücünü görürük, yəni 300 kafiri məhv edir. Əlini qolunu açır və ağacı da arxasında demək olar ki, açmır. Ağacı kökündən qarışıq, yəni çıxardır. Burada hiperboladan, mübaliğədən, şişirtmədən istifadə olunub. Sonra çobanın arxası isə gəlir. Çoban ona deyir ki, sən deyir, gedək evimizi artıq görürük, yəni Qazan artıq görür ki, yəni çobanın qabağını ala bilməyəcək və deyir ki, gedək, deyir, mən səni, deyir, ilxılarıma, deyir, başçı qoyacam, deyir, əmraxır, deyir, səni qoyacam. Bəyliyi düşmən, deməli, təklif eləmişdir. Əmraxırlığı çobana Qazan xan təklif eləmişdir. Bu dəmdə həmin bu vaxtda Şöklü Məlik keyf məclisi qurur və könlünə düşür ki, deyir ki, Qazanda bir heyfimiz də qaldı. İkinci heyfi deyən Şöklü Məlikdir. Birinci heyfi deyən kafirin casusidir. Yəni, Şöklü Məliyin casusidir. İkincini deyən Şöklü Məlikdir. Bəs deyir, Qazanda bir heyfimiz qaldı. Qazanın arvadı Burla xatını gətirək bizə şərab paylasın. Yəni, namusunu ayaqlar altına atmaq istəyirlər Qazanın. Və bunu eşidən bu Qazan, deməli, Burla xatın bilir, bu hadisədən özü xəbər tutur və gedir 40-cı belə belli qızın yanına və orada gedirlər Burla xatını tutub gətirməyə, hərəsi bir tərəfdən
40 incəbelli qız deyir ki, Burla xatın mənəm, kafir məqsədinə çata bilmir. Sonradan deyir ki, gedin uruzu aparın, deməli, ətindən qovurma bişirin, paylayın həmin o 40 incəbelli qıza, əgər kim yeməsə, deməli, Qazan xanın arvadı odur. Və bunu eşidən Burla xatın oğlu Uruzun yanına gedir. Oğlu Uruzun yanına gedir və oğlu Uruza deyir ki, bəs belə-belə məsələdir. Mən, oğlum, sənin qara qovurma bişirəcəklər ətindən onu mu yiyeyim? Yoxsa atom deyir, qazanın deyir namusunu. Bunu deyəndə Uruz artıq əsəbləşir, özündən çıxır və anasına deyir ki, ana haqqı, tanrı haqqı olmasaydı səni deyir ayaqlar altına atardım. Hamı deyir bir yiyəndə sən deyir beş ye. Amma deyir atam deyir qazanın namusunu ayaqlar altına atma. Burada biz Uruzun sınağa çəkilməsinin şahidi oluruq. Yəni düşmən əsirliyində olan Uruz özünü çox ləyaqətli şəkildə aparır və atasının namusunu hər şeydən üstün olmasını bir daha anasına xatırladır. Sonra Uruzu düşmən kafir aparır qənarə dibinə asmağa. Uruz kafirdən burada aman istəyir. Aman istəyir və deyir ki, aman kafir deyir, icazə ver deyir. Bəs deyir, mən deyir, ağacla vidalaşmaq istəyirəm. Burada Uruz hönkür-hönkür ağlayır və həm də ağacı hədəliyir burada. Deyir ki, sənə ağac deyirəmsə, öyünmə ağac. Məkkə ilə Mədinənin qapısı ağac. Müsey-i Kəlimin əsası ağac. Böyük-böyük suların körpüsü ağac. Nəhəng-nəhəng dənizlərin gəmisi ağac. Əlinin düldülünün yəhəri ağac, əlinin qılıncının qını ilə dəstəyə ağac, məni səndən deyir asalar götürmə ağac deyir. Götürsən, igidliyim səni tutsun. Ağacı burada, deməli, Uruz bir növ hədəliyir. Elə bu vaxt, Uruz hönkür-hönkür ağlayan vaxtda, deməli, kim yetişir? Qazan xandan çoban gəlir, yetişir. Və Qazan xan, bunlar abdəst alırlar, dəstəmaz alırlar, hücumə keçmək istəyəndə Qazan xan çobana deyir ki, qoy birinci kafirdən anamı istəyim, qoca anam at ayağın altında qalmasın. Burada da, yəni biz, təbii ki, biz Dədə Qorqud dastanını dövrümüzlə səsləşməsi problemlərindən biri də anaya, qadına verilən qiymətdir. Yəni, burada da Qazan xanım birinci növbədə öz övladı, yoldaşını bir tərəfə qoyub, anasını kafirdən istəməsi təbii ki, anaya verilən hörmətdir. Ana haqqı, həqiqətən Tanrı haqqı olduğunu Oğuz igidləri dəfələrlə bizə Dədə Qorqud dastanında çatdırırlar və kafirdən anasını istəyir. Qazan xan deyir ki, a kafir deyir. Yoldaşımı gətirmisən deyir, 40 incəbelli qızı gətirmisən, oğlumu gətirmisən, var dövlətimi gətirmisən, hamısı deyir, sənin olsun deyir. Amma deyir, anam deyir, anamı ver mənə. Onlar da deyirlər ki, bəs deyir, sənin ananı bizi yayxan keşiş oğlu ilə evləndirəcəyik, ondan oğul doğacaq, o oğlanı sənə qarşı biz tərbiyə edəcəyik. Və bunu eşidən çoban əsəbləşir, deyir, ey dinsiz, suçsuz kafir, deyir. Qazan xanın, deyir, anası, deyir, qarıyıb, deyir, o, deyir, oğul verməz, deyir. Yəni, o artıq yaxşılıqda, yəni, deyir, onun övlad doğan vaxtı deyil. Artıq bu dəmdə qalın igid bəyləri, qalın Oğuz bəyləri gəlir, Qazan xana köməyə gəlirlər. Kimlər gəlir? Kimlər getmişdi ki, ova? Həmin igidlər yenə gəlir. Deməli, Qazan bəyin qardaşı Qara Günə, onun deməli, igidliyinin
göstəricisi budur ki, qara dərə ağzında, qara buğa dərisindən eşiyinin yerliyi olan, acığı tutanda qara daşı kül eləyən, bığının boynunun dalında 7 dəfə düyünləyən, bu Koroğlu dastanında İsabalıdır, bunu bu 8-ci sinifdə veriblər bizə. Deməli Bolu bəy də orada İsabalı verirlər nəzm parçasında ki, o bığını arxada düyünləyir. Bax bu da Qaragünə də bığını arxadan düyünləyir. Deməli ikinci gələn Dəmir qapı Dərbənddəki Dəmir qapını hücumla alan Qıyan Səlcuq oğlu Dəli Dondaz. Qıyan Səlcuq həmin bu Qıyan Səlcuqdur ki, Basatın qardaşı ki var edir. Deməli Təpəgöz öldürmüşdür. Bax onun oğludur. Sonra üçüncü gələn Amidlə Mərdin qalasını vurub yuxan, Dəmir yaylı Qıpçaq Məliyə qan qusturan, Qazanın qızını Mərdiklə alan, Oğuzun axsaqqalları, qocaları onu görəndə İcidə Əhsən deyir. Deməli, Qazan bəyin kürəkənini görəndə Oğuzun axsaqqalları Əhsən deyən. Al məxmər şalvarlı, atı mavi qotazlı. Qotazlı ilə yadınızda saxlayın ki, atı qotazlı, deməli, dəli budaq, qara budaqdır. Qara gün oğludur. Sonra, deməli, gəlir Bayandur xanın düşmənini deməli basan 60 min kafirə qan qusturan deməli Qəflət qoca oğlu Şir Şəmsəddin gəlir. Sonra Parasarın Bayburt hasarından aşan deməli gəlir Beyrək gəlir, Qazlıq qoca oğlu Yiyənək gəlir. Qazlıq qoca oğlu Yiyənək də gəlir burada. Sonra deməli 60 təkə dərisindən olan kürkü topuqlarını örtməyən, 6 eyçək dərisindən papağı qulağını örtməyən, qolu budu, uzunca, baldırları incə Qazan bəyin dayısı Atağızlı Aruz qoca gəlir, çaparaq yetişir. Deməli gəlir. Deməli, kafirləri it ardına qoşub alçaldan. Baxın, buralığı testə salırlar, diqqətli olun. Sonra, ayğır gözlü suyundan at üzdürən, 57 qalanın açarını alan, ağ məliyin çeşmə qızı ilə evlənən, sufi sandal məliyə qan qusturan İləç qoca oğlu Alpərən. Alpərən İləç qoca oğludur. İləç qocanın bir oğlu da yadınızda saxlayın ki, boyun əvvəlində şəhid oldu. Sarı Salmaz İləç Qozanın oğlu idi. Testlərə salırlar ki, İləç Qozanın iki oğlu Salur Qazanın evinin yağmalaması boyunda iştirak edib. Düz fikirdir bu. Deməli, o qalın Oğuz bəyləri gəlirlər. Çobana arxa dayaq dururlar. Daha doğrusu Qazan xana. Deməli, Qazan xan mərkəzdən müdafiəyə keçir. Sağdan müdafiəyə keçir Dəli Dondaz. Soldan Qara budaq, dəli budaq da deyirlər bəzən buna kürəkəni. Deməli, burada Şöklü Məliyi öldürür Qazanxan. Təkür Məli ilə Şöklü Məliyi Qazanxan öldürür. Qara tükən Məliyi dəli dondas öldürür. Buğacıq Məliyi dəli budaq öldürür. Kürəkəni öldürür. Və burada bayrağı qılıncıyan Qara günədir. Deməli, sonda kafir məğlub olur. Kafirin leşlərini deyir, o qədər leşləri var idi ki, quzğunlar deyir toplaşmışdır kafirin leşinə. 10 min kafir qılıncdan keçirilir. 10 min. Oğuz igidlərindən də buranı baxın testə salırlar. 500 igid şəhid olur. Qazan xan tərəfindən də 500 igid şəhid olur. Deməli Qazan xan burada sonda öz ordusunu, arvadını, uşağını, xəzinəsini geri qaytarır. Deməli, təzə yenə evlər tikdirir. Qaraca çobana vəzifə verir, əmraxırlıq vəzifəsini verir. 7 gün, 7 gecə yemək, içmək, toy verir. Sonra 40 nəfər qulu, 40 kənizi oğlu Uruza görə azad edir. Deməli, igidlərə
torpaq verir, çuxa verir, arxalıq verir, bunlar testlərə düşür. Dədə Qorqud da sonda gəlir, boy boylayır, soy soylayır. Yəni, demək, bütün boylar bilirik ki, Dədə Qorqudun deməli, boy boylaması ilə, soy soylaması ilə yekunlaşır. Ümumiyyətlə, Qazan xan obrazını biz müxtəlif yəni, məqamlarda görürük. Həm ov ovlamaqda görürük, həm müharibə döyüş səhnələrində görürük, həm içki məclislərində görürük. Yəni, bu obraz müxtəlif məqamlarda əsərdə özünü göstərir. Deməli, Uruz boyu da, Uruz obrazı da əsərdə bilirik ki, Uruz özünü çox ləyaqətli şəkildə aparır. Bayaq qeyd elədim. Yəni, düşmən onun ətindən qara qovruma bişirmək istədiyi halda o anasına, atasının namusunun daha da önəmli olduğunu çatdırır və burada Uruzun gələcək nəsillər üçün şəxsi nümunəvi bir oğul, nümunəvi bir obraz kimi biz deməli çatdırırıq. Deməli, düşmən obrazlarından düşməni ümumiyyətlə şökülməli, yəni belə deyək də, Dədə Qorqud dastanından bir nəticəyə gələ bilirik ki, yəni şöklü, yəni düşmən deməyimiş belə çıxır, yəni türk oğuzları o dövrdə, yəni çünki düşməni şöklü məlik bəzən müəllimlər zarafatçı deyirlər ki, bu məliklər nə qədər məlik var, yəni ölmədi, bunları hər dəfə öldürürlər. Yəni bu o deməkdir ki, yəni çox variantlı ədəbiyyat nümunəsidir də, yəni Dədə Qorqud dastanı bir müddət şifahi şəkildə yaranıb, yayılıb, sonradan qələmə alınıb. Yəni, bir müddət şifahi şəkildə yəni, yayılıb şifahi şəkildə. Sonradan artıq yazıya alınmışdır birinci minillikdə. Deməli, Dədə Qorqud dastanında dediyi zəngin qafiyənin şiirində zəngin qafiyə olmamışdır. Said Samit təkrarlanması ilə Dədə Qorqud dastanında qafiyələri qafiyə yaratmağa çalışmışdılar. Dastan İslamdan öncəki Oğuz namələr silsiləsindədir. Deməli, dastanda bayrağı, Qazanın evinin yağmalanması boyunda bayrağı qılıncılayan qara günədir. İki adam burada qayğılı yuxu görür. Biri Qaraca çobandır, biri Qazan xandır. Qazan xan ilk əvvəl salamlaşır yurdundan, suyundan, qurdundan, köpəyindən, sonda Qaraca çobandan salamlaşır, yurdunu soruşur. Çobana həmi kafir, həmi salır Qazan vəzifə təklif edir. Kafir bəylik təklif edir, salır Qazan əmraxırlıq təklif edir. Sonda, bunu bir də nəzərinizə çatdırıram, Salur Qazan deməli, evini xilas edəndən sonra 40 nəfər qulu, 40 kənizi oğlu Uruza görə azad edir. Deməli, torpaq verir, çuxa verir, arxalıq verir igidlərə, bəylərə. Baxın, bunları testlərə düşür, bunlara diqqət yetirməyiniz məsləhətdir.